Temur hoş geldin. Temur gelipti, buradadır, yanımdadır. Türkan'ın DNT analizi tələb etdiyi Temur. Birinci övladının atalığını qəbul edən Temur, ikinci övladı üçün də DNT testi və ikinci ilə elə hərində getmişkən birinciyə də DNT testi verən Temur buradadır. Temur, biz səni dünən gözlədik, sözün açığı. Və gəldin, çox sağ ol, təşəkkür edirəm. Dünən elə proqramımız belə yekunlaşdı. Minnətdaram sənə gəldiyinə görə, gəldin, çatdırdın özünü. Temur, Türkan buradadır. Türkan dünən hətta mənə, Türkan, eşidirsən də mənə. Necə? Türkan hətta mənə dünən burada söylədi ki, Temur bu qapıdan içəri girsə, mən maskamı açacağım. Bəli, Zahir bəy, amma onlar danışın. Olar. Bu günləri Teymur mənə zəng elədi, saat 7-yə işləmiş. Mən oteldən çıxdım. Səhər-səhər? Bəli, bəli. Getdim Teymurla çay falan içdik avtovağzalda. Sonra öz aramızda qərar verdik, barışdıq. Və maskamın açmayacağıma bir yerdə qərar verdik. Dünənlər də burada baskı altında qaldım. Mən çox baskı altında qaldım və əsəbdən o söz qəfil ağzımdan çıxdı ki, mən Teymur gəlsin, açacağım maskamı. Kimin baskısı altında qaldın ki? Sənə yəni kim burada... Sənə nə deyildi ki? Yox da dedilər ki, maskanı açsan yaxşıdır. Yox, sən dedin, Teymur gəlsin. Maskanı açsan yaxşıdır deməklə baskı altında açsın. Qalmaq yox, arasında çox böyük yəni, fərq var. Yəni fikirlərini bildirdilər ki, maskanı aç və mən də özümdə Türkan, sən özün də çox altında qaldım Zahir bəy və DNT taxtığın yoxsa taxtığın altındakı maskadan söhbət gedir. Gənc Göyçəyə getmək istəyirəm, çünki mənim uşağım ağrıyır. Çox pis vəziyyətdədir. Türkan, sən nə eləmək istəyirsən? Sən zəhvur musun Türkanı səhər səhər? İcazə versən. Bir saniyə. Zəhvur, gecə zəhvurmuşum, adres tanımadığım üçün. Zəhvurdun. Adres tanımadım, zəhvurdum ki, adres aradır. Tanımadım. Bəs sən Türkanla belə düşmən idinsə, Teranənin nömrəsini bilirdin, mənim nömrəmi bilirdin, burada uşaqların nömrəsini bilirdin. Nə Türkanla dalaşmamışam, nə küsməmişam. Mikrofonu yaxın saxla. Nə Türkanla dalaşmamışam, nə küsməmişam, nə heç nə olmuyor. Mən bura gələnə qədər gəlirdi də, gedirdi də, sadəcə olaraq şübhəsinə görə mən gəlmişəm bura. Bəs dalaşmamışsan, küsməmişsən, inciməmişsən, bəs onda qardaşın o günlərin telefona qoşulanda Türkan haqqında niyə elə ifadələr səsləndirirdi? Nəsəli? Türkanla nə mən evli olmamışam Türkanla. Aydındır, yox sənin qardaşın Tural efirə qoşulanda Temur qayıtdı dedi ki, Türkan kimdir ki mənim hələ qardaşımla ailə qurmuş olsun? Onun həyat tərzini bilirsiniz, yaşayışını bilirsiniz, nəyini bilirsiniz? Yəni belə bir kəlmələr işlətdi də Tural özü bunu səsləndirdi ki, o bizim evdə gəlin ola bilməz. Bəli. Elə deyil, elədir. Düz, elədir. Ola bilərmi? Barışmısınız, indi siz evlənirsinizmi? Xeyr, xeyr, mümkün də öyle. Evlənmək, mən heç vaxt evli olmamışam yəni Türkanla. Aha. Xeyr. Bəs onda bu barışıq, bu barışıq nəyin barışığıdır? Mənə bir dənə deyə bilərsiniz və bu daracaqda, Türkan, bu məqamda, bu barışıq anidən xeyr, barışıq... nəyə xidmət eləyirdi ki? Mən bunu bilmək istəyirəm, Türkan. Barışıq nəyə, barışıq nəyə deyirsən? Barışıq odur ki, adam gəlir, qayıdır, deyir ki, bir sənə var, DNT testinə zadına ehtiyac yoxdur, o mənim arvadım olubdur, o iki uşaq da mənim uşağımdır, biz arvadımın qolundan tuturam, gedəm, belədirsə, dur, get qolundan tut, get. Xeyr, xeyr, mümkün deyil. Bəs barışıq nədir? Barışıq nəyə deyirlər? Türkan, barışıq nəyə deyirlər sizin aləmdə? Yəni, mənə deyir ki, Zahir bəy, çöldə dedi ki, bura girməmişdən qabaq. Hə. Ki, mən səndən küsməmişəm də, dalaşmamışam, barışam. Düz deyir, biz dalaşmamışıq, barışaq. Biz dalaşmamışıq, sadəcə olaraq mənə Teymurun şübhələrinə görə mən buradayım ki, analiz olsun. Dalaşmamaq, bundan böyük həqarət olar mı qadına? Yeganə dərdiniz mən, sizin deyək. Mən, xanım, sizin səsinizdən eşidə bilmirəm Zahir bəy. Əlbəttə, hələ bundan ön qarşıdadır ya, hələ mən. Zahir bəy, dinləmək istəyirəm. Dinləyin, Zahir bəy, dinləyin. Mənə Türkan, səncə dava nədir? Və bir qadının heysiyyətinə toxunmaq nədir? Bax, heysiyyətə toxunmaq nədir? Sən uşaqlardan şübhəm var. Bu davadan da betərdir də, elə deyilmi bir qadın üçün? Yəni, bunun üçün biz küsmək nəyə deyirik? Bir qadına, belə deyək də, fiziki şiddət göstərməkdənsə, göstərməkdən daha betər onun analığına şübhə eləmək, onun övladlarına şübhə eləmək. Mənə görə belədir, sənə görə necədir, mən bilmirəm. Bəlkə şillə vurmaq o sözü deməkdən daha betərdir. Ona görə fikirləşsən ki, aramızda şillə təbii davası olmayıbsa, bir kəlmə söz deyib də, hə, şübhəm var. Səncə şübhəm var demək şillə təbiidən daha mı aşağıdadır?
Zahar bəy, sizin üzr istəyirəm, səsinizi çox zəif eşidirəm burdan. Yəni bilirsiniz nətərdir? Mən özüm burada başından bəri demişəm ki, səhv mənim olubdu ki, mən başqasına zaksa girmişəm və Teymur da bir kişi olaraq şübhə eləyə bilər. Amma mən özüm özümə güvənirəm və bilirəm ki, uşaq Teymurdandır, üzü açıq bura gəlmişəm mən. Aha, indi bu barışıq söhbətinə mən gəlmək istəyirəm. Sabahın körunda, türklərin sözü olmamış, sabahın körunda, tezdən, saat 7 tamamda zəngləşmə olur, sabah görüşürsünüz və mən bilmirəm hələ siz saat 7-də mi görüşmüşsünüz, yoxsa axşam mı görüşmüşsünüz, onu da bilmirəm. 7-də işləmiş, otel yəsindən soruşa bilərsiniz. Tamam, 7-də görüşdünüz. Bu daracaqda görüşməyin səbəbi nə idi? Səbəbini bilmək istəyirəm. Görüşünüz burada olacaqdısa, burada olmalıydısa, daha doğrusu burada olacaqdısa, nə məcbur idi ki, siz proqram başlamamışdan qabaq gedib danışırsınız? Əgər bunu çöldə elə barışıq olacaqdısa, bu proqrama nə gərək var idi? Yox, Sar bəy, yəni biz qərar verdik ki, telefonda bura bərabər gələk də. Tamam, anladım. Anladım. Amma barışmışıq ifadəsinin anlaya bilmirəm. Nəyin barışığıdır bu? Yəni ki, bərabər analizin cavabını gözləyirik də sadəcə olaraq. Analiz üçün müraciət etmişəm. Çox sağ olun. 6000 manat bu günkü gündə yoxdur əlimdə. Yəni bugünkü vəziyyətdə dar vəziyyətdəyəm. Çox sağ olun. İndi sən analizin cavablarını götürdükdən sonra nə edəcəksən? Necə yəni? Nə edəcəksən? Məsələn, hər iki uşaqda Teymurun olduğu halda. Demədim ki, mən də iddia alıram. Sadəcə olaraq, mən bu xaçlara ona görə qarışmaq istəmirəm ki, mən gəlməmişdən qabaq o gəlibdi. Fərqi nədir ki, sən gəldin səndən əvvəl, səndən sonra bacaba? Bəli, siz deyirsiniz ki, heç kəsin adına gəlməyib. Yox, amma mən istəyirəm Türkiyənin üzünü açsın. Dünən dedi ki, oğlan gəlsə, mən həmən üzümü açacaq. Açmayacaq. Xayiş edirəm, bu qədər milləti dolamasın. Açmayacaq, dolamaq söhbəti deyil. Çoxlu səbəbləri var. Heç bir səbəbi yoxdur. O səbəbləri mən bilirəm. Var, var. Səbəb ola bilər. Onu, bak, indi bu dəqiqə deyəcəm sizə. Onun heç, açmaması üçün xayiş edirəm, yox, yox, yox. Baxın, sual verəcəm, görəcəksiniz ki, baxın. Siz bilirsiniz, axı, mən heç nə bilmədən danışan adam deyiləm. İndi sizə sual verirəm, Türkiyə. Siz açacaqsınız maskanızı, yoxsa yox? Mən bura gələndən başından bəri demişəm ki, cavab çıxanda çıxardacam. Ay sağ ol. Sən durunlar dedin ki, Zahar bəy, sabahla. Azər, o da sağlam. Gəlsin, gələn kim açacaq? İcazə verin, mən söhbət eləyəcəm indi. Şəxsi məsələmdir. Gedəndə oğlan üzünü göstərmədi deyə, Teymur bəyə sualım var. Sən at burada bizimlə sən komandasını az qaldı məhkəməyə verəsən. Niyə oğlan üzünü göstərmir? Ona mikrofonu ver. Zahur da sənə dedi ki, sən burada maska ilə oturub, adamın üzünü analizə gedəndə niyə açdırmaq istəyir? Ay, cavabı verək. Cavabı verək də sizə, baxın. Sizin həyat yoldaşınızdır bu xanım. Sizin sadəcə rəsmin, dini nigahınız var. Mən önəm vermirəm Zaksa. Önəm versəydim Zaksa, sənə gedərdim Teymurdan. Sən maskavı açmırsansa, mən Zaksa'dan qabaq qərarımı verib Teymurdan geçmişəm. İndi deyəm, icazə ver. Sizin yoldaşınız deyil, düzdür? Sual. Niyə onun yoldaşınız hesab? Vətəndaş nigahından, birgəliklərindən, ərarbaq münasibətlərindən. Gəlin, aydın deyək də, vətəndaş nigahlarından qeyri-rəsmi, sadəcə olaraq ərarbat münasibətlərindən övladları dünyaya gəlir. Bəli, indi sual. Niyə xanım sizin yoldaşınız deyil deyirsiniz və nə səbəbə siz DNK istəyirsiniz? Kim istəyir? DNK istəyir, DNK istəyir. Bəli, bayaq siz məndən danışırsınız. Bu oyunumu alıram, bayaq siz. Türkan, mən sənə demişəm, mən danışacam. İndi icazə ver, icazə ver. Sən bilirsən mən hara aparıram səmtdə, ona elə bax, ürəyim istədiyi qədər də danışacaq. Danış. İndi sual, siz niyə DNK istəyirdiniz? Tamam, onun səbəbləri var. Yox, səbəbləri açıqlaya bilər yavaş-yavaş, düzgün şəkildə. Aydındır, aydındır. Zaten bir dənə məqam var ki, mənin narahat eləyən məqam bu deyil, o DNK istəyib. Bu özü də gəlib ki, mən istəyirəm DNT-ni. Yox, burada başqa... Elə deyil, Türkan gəlibdir ki, mən DNT istəyirəm, çünki mənə deyir ki, mən, sən rəsmi nigaha girmisən və rəsmi nigaha... Zahar, bildiklərim də var. Yox, tamam, tamam. Axıra qədər bu desin də, bu desin, nətər olur. Bugünkü gündə də Zahar bəy üzünü açmaya bilər, öz şəxsi məsəlsin, mən də açmaq istəmirəm və hörmətlə... Bəs dünən mənə niyə açdırmaq istəyirdin onun üzünü, niyə deyirdin ki, onun üzü niyə bağlı gedir? Prost acıma gəldi, amma dünən fikirləşdim ki, yəni bu insan da... İndi sənin acığına mən getsəydim, qızışsaydım, onun üzünü göstərsəydim, nə olacaqdı? Yəni öz fikrinizi bugünkü barışıq, bugünkü Türkan, bugünkü barışıq sizin üstünüzdə bugün Aslanla, Azərlə
Sevda yan-yana oturduğuna baxmayın. Sual verirəm axı mən sənə. Ay zor, mən sual verirəm. Nə baş verib indi deyəcəkdir. Geçen sefer götür mənim yoldaşımın ses yazması eləmişsən. Məni danışdırmayardı yazmıyor. Necəni məni danışdırmadı? Sən niyə gedib oturmuşsan elə vəziyyətdə mənim yoldaşım yanında? Sən kimsən axı? Yaxşı, arxada oturmuşam. Nə vəziyyətdə oturmuşam? Niyə? Oturmuşam. Sevda, sevda oturmağı. Yoxu, nə dəxli var sənə? Sən yoldaşın yanında hara oturdun? Haydi. Utanmırsan sən. Burada sən üçün bazar deyil. Sevda. Oteldi yaxşı. Axıda oturub bunu səsin yazıb axı. İstəmirəm deyə. Bilirsiniz ki, sizə böyük hörmətim var. Azər bilirdi onun səsini yazır. Yox. Azər, sən onu məhkəməyə verə bilərsən. Bəli. Apar ver. Allah, vəkil burada var. Apar ver. O qısa niyə güyə məhkəməni? Sənin xəbərin olmadan. Əgər sənə desə ki, Azər, sənin səsini yazıram. Gəlib də demirsən, yoldaşını dağılmaq istəmir. Azər, sən onu məhkəmə. Çünki sən bir nəyinsə var ki, sən nənə. Mən əlimi yuxarı qaldıram. Sonra mən qaldırsam yaxşı olmayacaq. Sən nə edirsən mənə? Bir saniyə, ekspertlər. Nə edirsən? Cavab verəcəksən. Sözün varsa Zahir bəy də otur yerində. Əvvəla axşamınız xeyir olsun. Hamınıza salamlayıram. Bəli, mən fikrim var o barədə məhkəməyə müraciət eləyəm. Tutulmasında da arxandayam. Mən istəyirəm ki, ən gözəl vəkilim tutulmasın. Restoranın ən güclü nəzəri olsun mənim vəkilim. Tutulmasında bütün xərclərim üzərimə götürürəm. O xanımın yerini göstərir. Çünki mənim ailəm dağılır boş yerə. Mən oturmuşdum kunada səhər tezdəndən. Mənə niyə deyirsən kapalı? Əliyar da oradaydı. Əliyar da oradaydı. Azər, Azər, Azər. Respublika sənin üzvü görmür deyə səni mələk bilir. Amma burada oturanlar hamısı bilir sənin. Hər bir tarixçəri. Kim nə bilir bilsin, umurumda deyil. Sən kəssən, sənin həyat yoldaşın olmayan, sənin həyat yoldaşın səni arvadı kimi hesab eləməyən və buna görə səbəbləri olan şəxs danışacaq. Gəlin mikrofonu verək. Gəlin, gəlin, gəlin mikrofonu verək Teymura. Orada mikrofon var. Sufiya, ver sizə. Teymur, sabah saat 7-də görüşdünüz. Bəli. Bilmək, zəng vurdun axşam. Axşam hara getdin? Sən harada qaldın? Mən səhər çatdım. Sən səhər çatdın. Səhər çatdım. Yəni sabahın səhərin gözü açılmamış, qaldığı yerə gəldin. Xeyr, xeyr. Hə. Mən tanımırım. Bəs, yox, hara getdin, harada görüşdünüz? Avtovağzalda. Gəldi avtovağzala? Bəli. Sən getdin avtovağzala, Türkan? Bəli. Adres soruşdum, bəlkə 20 dəfə zəng gəldim, adres soruşdum demədi. Adresi demədi, qaldığın yeri demədin, getdin avtovağzala özün. Özüm gəlim. Nə qədər çəkdi söhbətiniz, saat neçədən neçəyə qədər bir yerdə oldunuz? 2-3 saat. 3 saat. 3 saat yox, elə verilişə bir yerdə gəldik də. Yəni 3 saatdan da çox. Çay içdik. Yəni səhər saat 7-dən saat 2-yə qədər neçə saat eləyir? 7 saata qədər vaxt eləyir. 7-dən mən çatmışam. 8 idi, nə idi gələn? Yox, saat 7-də adam Bakıya çatıbdı. Çatmışam 1 saat, saat yarım. Tamam, 1 saatdan sonra 8-də gəldi. 8 saat, 7 saat sizin söhbətiniz olub. Bir yerdə bərabərliyiniz olub da. Olub. 7 saata yaxın. Bu 7 saat ərzində nələrdən danışdınız? Elə bir söz danışılmıyor. Necə elə bir söz danışılmadı? Elə bir söz danışılmıyor. Yəni danışılıb üçün DNA test olunsun, maskanı açmıyorum, gedirəm evə. Siz niyə DNA test olunsunuz? Mən xahiş edirəm. Səsin yazmısansa ver bizə, xahiş edirəm. Səndən artıq dərəcədir. Onun danışıqlarınızı yazmamısan ki? Yox. Hara çatır yazdı? Kəşki yazardı. Mənə maraqlıdır ki, nə danışıb. Yazı. Məhkəmədən qorxur, çünki Azər məhkəməyə verir. Yox, yox, maraqlıdır. Sənin marağın nə oldu ki, durdun, getdin avtovağzala, öz yerini demədin? Demədin lap yaxşı, amma durub avtovağzala getməyinin səbəbi... Yəni tanımadı Zahir bəy, dedim Nərmanov, amma yəni heç mən özüm də... Yəni sən ən azı deyə bilərdin ki, Teymur, bilirsən necədir? Mən demişəm ki, sən ATV-yə gəl. ATV də yerləşir Kaktus restoranının yanında, Yasamaldadır. İnşaatçılar metrosunun düz yanındadır. Gələrsən orada görüşərik. Demədin də, amma gəldin direkt düz birbaşa səhərin gözü açılmamış. Durdun gəldin,
Temurun yanına. Bəli. Yəni nəsə danışıqlar mı aparmağa geldin? Danışıqlar bu oldu ki, Zahar bəy, yəni həmişəki kimi DNA analizini istəyir. Mən ona dedim ki, yəni o dedim ki, biz orada verilişdə yəni fikrin nədir, barışasanmı? O dedi ki, mən səndən dalaşmamışam ki, barışam da. Aha. Hə, dedi ki, bəs DNA analizini istəyirəm də. Dedim heç nə də, mən də özümü doğrultmaq üçün gəlmişəm. Əslində bura. Sən bizə müraciət eləmisən DNA analizindən. Bəli, bəli, əlbəttə ki. Mən faktı və reallığı dana bilmərəm. Türkan özü bizə müraciət elədi ki, mən DNA analizi vermək istəyirəm. Zahur, Zahur, bir şey bildirmək istəyirəm. O, sizin ön danışığınızdakı studiyaya qədər gedib görüşmüşsünüz. Orada sizin dediyiniz birə bir kəlmə olub ki, mən istəmirəm mənim üzümü açsınlar studiyada. Və xahiş eləmişsiniz bəydən. Amma bəy deyib ki, yox, mən sənin üzvün açılmasını istəyirəm. Və mən bilirəm hansı səbəblərə görə sən üzvün açılmasını istəmirsən. Açıqla onları burada, belə mərd-mərdanə danışırsan. Elə bir danışıq olmayıb, onun yerini olub danışmayıb. Olub elə bir, deyibmi sizə? Özü də təsdiqləyə bilər, sizin təsir altınızdadır çünki. Nə təsir? Mənim təsir. Çıxıb maskanı çıxartdım. Oy, bir dənə Nigar, qarışmayın da. Nigar. Başqa bir kişi bir dənə bildirir. Lütfən, o danışır. Başqa bir kişi məni təsir. Onda göstərirsin sənin üzündə. Nigar. Onda göstər, mən də göstərirəm. Zahar müəllim. Zahar müəllim, mən bir dənə şey. Bir saniyə, lütfən, xahiş edirəm. Deyir ki, sən deyirsən ki, mən sənə də dedim ki, baskı altında qalmışam, ona görə istəmişəm. Zahar bəy, çox üzr istəyirəm. Hər şeyə qoyuram bir qırağa. Sən niyə baskı eləmişsən? Mən mənə. Ay Zahar bəy, Zahar bəy. Mən baskı eləmişəm. Nə baskı eləmişsən sənə? Nə? Mən dönə. Ay Zahar, bu bəy burada başqa deyir ki, demək istədiklərini. Bir dəqiqə niyə? Kim sənə baskı elədi? Burada sənə baskı olmayıb bizim. Çıxart deyilən sözünün təsir altında qaldı. Bax Türkan, Türkan. Sən bir dəqiqə Türkan sus. Türkan, verilişin ümumiyyətlə... Sual verin, necəsin? Zahar bəy, xayiş eləyin, bir yax verdiyiniz sualla cavabını vermək istəyirəm. Orada dediniz ki, Teymur tutaq ki, cavab çıxdı, analizin cavabı çıxdı. Onlar danışır. Sən mənim cavabımı ver, sonra danış. Deyin. Sən dünən burada dedin ki, niyə oğlanın üzü görsənmir? Sən az qaldın ki, Zahuru burada günahlandırasan. Zahur da dedi, nətər olur. Mən heç vaxt Zahar bəy... Başa düşmək lazım deyil, eşitmək lazımdır. Sən də dedin ki, Zahur sənə dedi ki, nətər olur, sən üzümü açmırsan. Amma məndən oğlanın üzünü açdırmağını istəyirsən. Az qaldım burada al oğlana sanki. Mən onu dedim, bəli. Amma Teymurun üzünü örgənmədən aça bilərlər mi onu? Sən dedin, əgər o səhər bura gəlsə, qapıdan içəri girsə, və mən üzümü aç, aç, aç. Aç üzümü. İndi də açmırsan. Aç üzümü. Çünki baskı altında qaldım. Açmırsansa sən deməli, o oğlanın neçə də... Mən üzr istəyirəm, mən üzr istəyirəm. Ona görə, sənə də ayıb olsun ki, sən belə bir qadından uşaq əmələ gətirmişsən. Mən üzr istəyirəm, mən istəməzdim ki, biz... Allahım bilər heytən. Bax, bax, bir saniyə, icazə olar, Kübra xan, icazə verin, icazə verin, mən elə ona bağlı danışıram. Bir insan kimi. Türkan. Siz onun telefonunu nə sındırmışsınız? Mən üzr istəyirəm, mən üzr istəyirəm, mən üzr istəyirəm. Əvvəla, Türkan, sənə qarşı burada heç bir baskı komanda üzvləri tərəfindən ola bilməz. Əgər iştirakçılar dirəşə bilərsə, bu onların fikridir. Sən də onların cavabını verirsən. Zatən kifayət qədər vermək qabiliyyətin də var. Cavablarını vermək qabiliyyətin var. İkinci, sənlə bizim söhbətimiz belə oldu ki, sən dedin ki, onun üzü niyə görsənməyib, hətta biraz agresiv dedin. Mən də dedim ki, Türkan, ona görə görsənmədi ki, sən də üzünün görsənməyini istəmirsən. O da məndən istəyib ki, üzüm görsənməsin. Sonra sən mənə qayıtdın, dedin ki, bu stol burada yox idi, amma mən buradaydım, sən oradaydın, bu təzə stolumuzdur. Yəni, mən buradan, bu masamızdır. Mən buradan gəldim, dedim ki, Türkan, o bu qapıdan içəri girsə, bu formada, açacaqsan mı? Sən də dedin ki, hə, mən yenə sənin üstünə getmirəm ki, o maskanı aç. Sağ ol. Bax, sənin öz şəxsi fikrindir. Necə ki, Teymur deyir ki, mən üzümün açılmağını görsəm, mən istəmirəm, sən də istəmirsən. Mən bilirəm ki, dünən sənin səhər tezdən gedib danışığının məğzini bilmək istəyirəm. Ki, yəni bu nəyə xidmət edirdi ona ki, Teymur, gəl orada bir-birimizi rüsva eləməyək. DNA-nın analizi çıxsın, sonra alın açıq uzaq, kimiz də çıxarıq. Zahar bəy, kimi bir şeydir mi? Elə bir kim olsaydı, mən sizə bildirməzdim də. Yəni, birinci Elçin bəyə mən zəng elədim, kontrum yox idi, kafedən zəng elədim. Dedim ki, bəs Teymurla birgə gəlmişik bura, səhərdən yəni birgə gəlmişik. Zahar bəy, Türkan bir dəqiq gözlə, Zahar bəy, mən bir dəqiq. Əgər Elçin müəllimə demişdinsə, bizi gətirən, Höfsana bizi götürüb gətirən sürücümüzdə, yəni ATV-nin maşını, gəldik, getdik,
həmən otelə, otelə çatana qədər, əgər Elçin müəllimə demişdirsə, əgər bu, dediyi düzdürsə. Biz orada getdik, çatdıq düz otelin pilləkərinin yanında, deyə aslan da desin. Nabat, mən, yəni 4 nəfər idi içində. Orada dedilər ki, Türkan burada yoxdur da. Elçin müəllim zəng elədi ki, qayıdın geri. Bəs biz o boyda yolu sən niyə bizə ora aparmısan? Yəni bizə yox, daha doğrusu atelinin maşınına. Başa düşmədim mən. Hə? Niyə eləmişdin bunu? Nəyi başa düşmədim? Başa düşməsən, düzgün şeyləri başa düşməsən, tərsinələri başa düşürsən. Axı biz niyə Türkanın üstünə gedirik? Adam üzünün açılmasını istəmirsə, istəmir. Burada nə var ki? İki... Bizə ələ salır. Bir kadrı verin, bir de bakalım. Əsəbdən hər insanın ağzına söz çıxa bilər. Ama ben bir şey söylüyorum Türkan. Ben Temurman, Temur. Zahar Bey, Temur, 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 Temur. Eşidirsiniz məni? Yo, yuxuya gedib o hal-hazırda. Yuxudadır bir dəqiqə, nağıllar aləmindədir bir dəqiqə. Sürənənə bax. Nağıllar aləminin qəhrəmanı sənsən, yaxşı? Əcəb elirəm, əcəb elirəm. Nağıllar aləminin qəhrəmanı sənsən, burada cəmanın nağıllardan. Temur, qoy olsun, qəhrəman yoxdur. Temur, mən səni, yox, hövsələn yoxdur. Qulaq az, qardaş, mən səni başa düşə bilmədim nəyə? Səni başa düşə bilmədim nədə? Bir, əgər sənin Türkana nifrətin varsa, qardaşın Turalın nifrəti varsa, zəng vurub dediyi kimi, ki bizə o lazım deyil, onun həyat tərzi falan bəşmən, belə bir şeylər dedi, nəsə. Mən də sustum, dedim, tamam, olsun, bunlar danışmayaq. Və hətta mənə analizə gedəcək adamın tək sən olmadığını da belə söylədi, sənin qardaşın. Tək sən getməməli sən, dedi, sənin. Zamiqi dedim. Zamiqi demədi, nəsə. Keçirəm bunların hamısının üstündən. Və sonra sənin gəlişin, nifrət elədiyin, acığın gələn, şübhələndiyin bir qadınla 8 saat yemək yedik, çay içdik, çörək yedik, bunu elədik, onu elədik. Bu qadın pisdirsə. Neçə ildir Zahar müəllim, üzr istəyirəm. Neçə ildir mənim başım polisdən açılmır. Niyə? Neçə ildir mən bu polisdən çıxıram, oradan ora. Bir dənə işin qulpuna tutamıyorum. Niyə? Niyə? Bir işin qulpuna tutamıyorum. Niyəsən sən gözəl bilsən? Deyin də, siz o danışmayacaq. Burada açıqlayım niyə? Uşağa talıq verirdim. Dəqiq mən açıqlayım burada niyə? Uşağa mənə talıq verirdim. Dəqiq mən burada açıqlayım niyə? Qoy açıqlasın da, açıqla. Açıqlamaq istəmirəm. Açıqla. Bəsdir. Niyə? Yalanla burada nəyinsə təsir altında qalıb boş-boş danışma. Sənin burada fikrini demək ixtiyarın var və öz içindən gələn fikri açıqla, xahiş edirəm sənə. Öz fikrini, öz içindən gələn fikri. Təsir altında qalıb. Nəyinsə təsir altında qalıb, xahiş edirəm, cavab vermir. Təzik altına vurayım burada. Yox, mən sizə cavab verəm. Yox, mən başa düşə bilmirəm ki, bu gün 8 saat ərzində, Azər, Azər, 8, duyur orada mikrofon, Zülfiyyə bir dənə mikrofon verirsən. Azər, bir saniyə gözlə. Zahar bəy, bu uşaq mənim gözümün qabağında böyümüş uşaqdır. Abbasat qasabasında böyümüş uşaqdır. Gözəl qardaşı, atası, anası. Mən bunu tanıyıram. Mən sizə dedim də mən bunu tanıyıram. Qardaş, bilirəm də, sən dedin ki, o bu boyda uşaq idi, ondan sonra görməmişsin. Mən nə demək istəyirəm, mən belə fərz eləyirəm ki, bu polisə, o polisə, bu polisə gedən oğlandı, zəhmətkeş oğlandı. Nəfər özü deyir də, o polisə, bu polisə düşmüşsən. Sən eləyirsən də, amısını, o kidən uşağı görə kərləyirsən, tez-tez. Nə təri? O uşağı zada görə yəqin nəsə... Ay qardaş, bu adam... Səhər saat 7-dən zəh vurduğu insan hansı ki Təranə xanımın nömrəsini bilir, Elçin bəyin nömrəsini bilir, bu kampaniyada, bu komandada çalışan hər kəsin nömrəsini bilən adam və Turalda da, ATV-nin konumu da atılıbdır Turalın telefonuna. Yaxşı, polislərə niyə düşüb? İcazə verin, Turalın telefonuna atılıbdır konum. Mestapolojeniyada yer. Tural qardaşımdır, Tural ayrı yaşayır, mən ayrı yaşayırım. Aydındır, ayrı-ayrı yaşasanız da, ayrı-ayrı yaşasanız da, əvvəla biz səni tapmamışdan qabaq qardaşını tapdıq, qardaşın da səni tapdı, bizə təqdim elədi. Deməli, siz bir-birlərinizi tapa bilirsiniz. Sizə konum atıldığı halda, yer atıldığı halda, ATV-nin nömrəsini bildiyin halda niyə Türkana zəh vurursan? Axşam, Gəncədən mən axşam çıxanda zəng elədim, açmadılar telefonu. Qardaş, sən ATV-yə gəlsən, bugün 15, 16, 17 yaşında rayondan, nə bilmə, hardan, Bakını heç görməyən adamlar var, qaçıb gəlirlər Bakıya, haranı lazımdır, tapıb gedib otururlar orada. Sən uşaq deyilsən ki, sənin 30-a yaxın yaşın var. Sən bir dənə taksiyə minsəydin ki, mən ATV-yə... Bir də Zahar bəyə etiraf eləsin. Təvənə xanımla nə var saxladım, telefon açmadılar, zəng elədim, telefon açmadılar, Gəncədən çıxanda.
siz yenə Gəncəyə git. Sən əvvəla, bir şeyi gətir. Əvvəla, bayaq bir kəlmə işlətdik. ATV-yə gəldim düşün avtobazala. İstənilən bir taksiya minsən ki, qardaş, məni ATV kanalına aparın, gətirəcəklər düz ATV kanalının qabağına. Sən birincidən mənə hələ Türkanın marağı maraqlı deyil ha. Türkan heç bilmirdi sən gələcəksən. Türkan bilirdinmi? Düzünü etiraf elə. Bilsəydi kim bilmirdi vallahi. Mən bilsəydi ən azı, bilsəydi ən azı axşamdan sənə zəh vurardı. Elə də elə deyil. Mən Türkanı bilirəm. Mən Türkanın xasiyyətinə bələdəm. Ay zərnəm, ola bir söz deyim. Saat 7-də sənin nömrən bilinmir. Özə bizdə sənin nömrən yox idi. Yox, olmayıb telefonda. Qardaşınla əlaqə saxlamışıq biz. Dayısı oğlundan, dayın oğlundan, qardaşın oğlundan, bir dənə də başqa bir dostunun nömrəsi ilə əlaqə saxlamışsan. Sən öz şəxsi nömrənlə yox. Saat 7-də zəhv vurduğun nömrəni biz nə bilə bilərdik ki, o sənsən, bu bir. Saat 7-də də cəmaat yatır. Bir dənə Türkan oyaqdı. Hansı ki, sən də ona düşmüsən. Otaqda qadın var idi, o məni durduzdu ki, Zahar bəy, otaqda qadın var idi, məni durduzdu ki, yox, yox, burada məqam nədir? Mən burada artıq Türkanı qoyuram bir kənara. Qoy, görək nə deyir. Burada onun marağı nə idi? Zahar, görək nə deyir. Desin də. De, görək. Sən polisə niyə düşmüsən? Marağın nə idi? Bu qədər hərbi. Niyə Türkana zəh vurdu? Niyə Türkanla? Türkan yatmışdı biz yerləşdirdiyimiz yerdə. Gözləyirdi ki, bugün gələcək bura. Sən gələsənsə, gələsən. Niyə onda belə çıxır ki, məndən naviqator əvəzi istifadə eləyibsən. Neçə dəfə adres soruşdun? Naviqatoram mən sənə. Sən naviqator olacaq dərəcədə bir ağlı. Burdan qabaq başqa cürə danışırdın. İndi burda başqa cürə danışırsan. Və sən burda təsir altındasan. Türkan, mənə qulaq as. Türkan, mənə qulaq as. Türkan, bax. Ona görə də görürsən. Türkan, Türkan, səni mən çağırıram. Mən ekspertəm. Mən heç vaxt deyiləm ki, mən heç çağıracağım. Səni mən çağırıram və sənlə mən danışıram. Xahiş edirəm. Zəng elədi və dedi ki, Türkan, mənə Teymurdu, Bakıdayam adres soruşuram. Yox, adres soruşmadı. Xeyli axt danışdıq. Nədən danışdınız? Ki, nə edirsən, nə tərsən, belə elə. Danışdıq deyən, dedi ki, dedim istəyirsən, gəlim. Üzdə danışaq. Dedi ki, gəl. Mən bunun adresini bilməsəm. Sən telefonla niyə danışmadın? Dedin ki, səsini yazar. Nə təli? Yo, sadəcə olaraq telefonda problem yaranır. Burada nəsə qoşarlar telefonda. Telefonda heç nə danışmır. Yəni yox, deyə də gizli nəsə danışacaq. Bəs nə danışdınız? Gizli heç nə danışmır. Heç gəlmək istəmirdi bura studiyaya. Niyə? Maskanı çıxartmağını istəyirdi, düz deyirəm? Xeyr, uşağım ağrıyır ona görə. Maska da çıxartma var ya orada. Onda sənin də üzün açılsın. Tamam, sən də aç üzünü. Yox, çıxart, yox. Niyə? Çıxartdasan maskanı demədin, Teymur gəlsin. Teymur gəlsin, üzünü göstərsin, mən də maskamı açacağım dedi. Sən də açdı üzünü. Teymur, bax, dinlə məni. Açdı da. Uğurdu. Ay baba, açdı nə, sən ki xeylası, sənə nə olur? Sənin üçün də zəng eləyirsən. Əgər, bax Türkan, qızışmadan bir şey söyləyirəm. Əgər Teymur bu dəqiqə üzünü açsa, maskanı çıxarsan? Çıxarmayacaq, Zahar. Mən birinci sizin sualınızı cavablandırmaq istəyirəm. Bir yaxdan ürəyim partlayır, o sualı cavablandırmaq istəyirəm. Dediniz ki, Teymur, siz dediniz ki, tutaq ki, analizin cavabı Teymurdan çıxdı. Sən neynə mə fikrin var? Düzdür mü? Orada dediniz. Bəli. Atalıq, uşaqlarını atalıq eləyəndən Aliment. Sonra mutlu məsud yaşayacaq. Yox, eləməsə, mən də alimentini kəstirəcəksən? Tələb eləyəcəm, bəli. Mən, Nigar xanım, lütfən icazə verək, qoy bunlar bir-birlərlə danışsınlar. Çünki onun fikri daha çox sizdədir bu dəqiqə. Nigar xanım, Zahar bəy. Bəli. Xanımınla, yəni keçmiş xanımınla da bərabər 10 il bərabər yaşadığın xanımla danış. Danışırsınız Zahar müəllim. Nəyi danışırsan? Mən sənə deyirəm ki, sən bir kişi kimi, sənin nə problemin var ki, üzünü gizlədirsən? Yaxşı, sənin nə problemin var ki, üzünü gizlədirsən? Lan heç bir problemim yoxdur. O zaman aç üzünü, qoy o da açsın. Aç kina, razılıq ver. Teymur, burada heç bir şey yoxdur. İllərsə açacaq. O açmayacaq, o heç. Onu mən bilirəm açan deyil. Paska altında qalıb qərar verir. Mən təklif görürəm ki, Zahar bəy, o Teymur gəlsən açacaq. Daha sonra Teymur açsın, o onsuz da açan deyil. Mən də məsləhət verirəm ki, birinci bu açsın, sonra Teymur üzünü açsın. Ay qardaş, mən başa düşmürəm ki, ay bala, mən dəli oluram. Ay qardaş, bunlar bir eyni rayondan döyürlər. Şokda yaşamaq, şokda yaşamaq. Yox, biri Göyçaylı, biri Gəncəli. Biri Göyçaylı. Göyçaylı heç kim bilmir ki, bu kimlə oturur, durur, gəlir yanına gedib, görməyiblər sənə qardaş. Bu nə nəydən gizlənirsən ki? Nəydən gizlənirsən? Onsuz da bu adam gəlib, sən adını da deyib, orada da göstərilə, familiyə. Yox, Türkan, Teymur özünü göstərdikdən sonra
Açacaqsa Teymur özünü göstərsin. Hə, o, bəli. Yox, açmayacaqsa Teymur özünü göstərsin. Sən Teymur niyə açmalıdır? Zahir bəy, Teymur axıra qədər açmaya bilər. Açmaya bilər, öz haqqıdır çünki. Amma mən bura gələndən bəri demişəm ki, Nazirin cavabı çıxanda açacağım. Və yenə də sözüm üstündəyim və sizə söz verirəm 10 milyon qarşısında. Oturum. Sən açmayacaqsan. Çünki zahir məlum, o şərtləri var. Cavab çıxandan sonra zahir. Açmayacaqsan, onda da açmayacaqsan. Yox, yox, açacağım. Səni mən bilirəm. Sən onda da deyəcəksən ki, ay zahir məlum, yox elə cavab çıxdı, çox sağ olun, Allah razı olsun. Mən gedirəm. Mən özümü... Deyin inandırım, necə inandırım sizi? Bilmirəm. Dünən dedim, deyin inandıra bilmirsən. Deməli, sənə inanmaq olmaz. Deməli, sənə inanmaq olmaz. Bax, çünki, bax, çünki gəl dünən kisəyə bir dənə baxaq. Dünən dedim, mənim yanımda. Bir dənə dünən kisəni ver, zəhmət olmasa. İndi deyirsən ki, necə inandırım sizi, Zaur bəy? İndi mən deyəcəm, nəyə görə inana bilmirəm, ver. Üzü göstər, uşaqların anası mənə atası da sən. Nə oyun çıxarsam? Onda Teymur da göstərsin, gəlsin, bura açıraq. Söz verirsən, Teymur bu qapıdan girsə özünü açacaqsan. Söz verirəm, söz verirəm. Tamam. Dedim. Bax Türkan. İndi isə əsəb insana məxsusdur. Bax, indi icazə olar. İndi icazə olar. Əsəb insana məxsusdur. Mən cavabımı verim. Türkan məndən soruşdu. Mən cavab sözüm var. Hep bəyə. Mən sözümü ümumən birbaşa bəyə demək istəyirəm. Tamam, tamam. Mən dünənki fikrindən bugün döndüyünə görə deyirəm. Çünki dedin ki, indi də dedin ki, mən dünən baskı altındaydım, əsəbiydim, əsəbi olduğuma görə demişəm, bugünsə açmıram. Bəli, Zahir bəy, yəni, mən çox əsəbiydim. Yəni bu sözü DNK-nın cavabı çıxdığı gündə deyə bilərsən. Yox, yox, Zahir bəy, mən çox əsəbiydim burada. Siz onda mənə... Buyur, buyur Türkəm. Bizə başımı itirmişəm, Zahir bəy. Başını itirmə yenə. Zahir bəy, burada cavabı çıxma, yəni deməmişdən qabaq. Siz mənə təmkinlə sual verin və burdakılar icazə verməyin ki, basqı altına salsın. Siz özünüz, bax bu sakitcilikdə mənə sual verin. Mən sizə burada sözümü deyib və açacağım. Mən sizdən dünənki sözümə görə üzr istəyirəm. Yox, əstəfurullah. Yox, mən sənin üzr istəyirəm. Mən bir qadının bir bəydən əsəbləşməsinin tərəfdarı deyiləm. Və burada sizə hörmətsiz kimi bir durum oldu. Yox, yox. Əslə mən hörmətsizlik kimi qəbul eləmirəm. Yox. Mən ona görə onu verdim ki, sən hörmətsizlik eləmisən deyə vermədim. Mən verdim ki, bax dünən belə düşündün, bugün başqa cürə düşünürsən. Bəli. Ona görə DNK analizi, DNT-nin cavabları çıxanda da deyə bilərsən ki, Zahir bəy, indi də açmaq istəmirəm. Mənim də bir qadına olan, belə deyək də, bir hörmətimdən saygım ondan dolayı deyəcəm ki, baskı eləyə bilmərəm. Açmırsan, açma. 3 dəfə təkrar-təkrar deyəcəm təmkinlə ki, mən açıram maskamı. Cavab gələndən sonra inşallah deyiləndən sonra bir də çox xahiş edirəm sizdən. Mən analizin cavabı çıxana qədər getmək istəyirəm. Artıq burada bu üzr istəyirəm. Mənim ürəyim ağrıyır da. Yəni mən üzü dözə bilmirəm bu qədər baskıya. Uşağım da ağrıyır. Mən getməliyəm. Sizdən xahiş edirəm. Cavab çıxanda xahiş edirəm. Mənə məlumat verərsiniz, mən gələrəm. Gedir, çünki uşağım ağrıyır. Bağışda isə çox əziyyət verir. Mən gəlməyincə gedərdim də. Mən gəlməyincə gedərdim. Nətəri? Mən gəlməyincə bu gedərdim. Dünən sıra gün gedərdim. Sən mənə zəng elə. Bu gün gəldim, bu gün gedəcəydim. Dünən gecəykən gedərdim. Dünənləri mənə dedilər ki, Elçin bəy dedi ki, Zahir bəy deyir ki, səbaxlar da qal, bürsün gedərsən. Mən deyir ki, bəyin sözünlə, çünki Teymurun gəlişini gözləyirdim mən. Burada, bəli, səhər də sonra fikirləşdim ki, sabah günləri verilişdən sonra gedərəm, günləri. Teymur da zəng elədi, mən də ona görə qalası oldum bu gündə və efirə çıxdım. 8 saatlıq danışır, bax Türkan, 8 saada, 8 saada, Teymur mikrofonu götür. 8 saat ərzində Türkanın səndən istədiyi nə oldu? Buradan getmək oldu. Necə getmək? Bura gəlməmək. Dedi ki, gəlmə bura. Gəlmə, bəli. Analizin cavabı nə qədər, yoxsa ümumiyyətcə? Lütfən, lütfən. Öz sözündən danış, xahiş edirəm. Söz verdim, zahir məlum. Sənə dedi ki, studiyaya gəlmə. Sənə dedi ki, studiyaya gəlmə. Sonra nə dedi? 8 saat... Sabah gələndə. Mən dedim, studiyaya gəlmə. Elə deyir. Yox, elə yox. Yox, dedim düz deyir. Bilirsiniz nətər dedim? Dedim ki, analizin cavabı çıxanda gərək bir yerdə gələrdin. O da dedi ki, mən Zahir bəy dünən söz verdim, gələ bilmədim. Ona görə də bu günləri gəldim. Mən olduğu kimi deyirəm. Bəs niyə deyirdin ki, gəlməzdin analizin cavabı veriləndə? Axı biz onu istəyirdik gəlməsini. Amma mən boynuma alıram. Dedim, mən prosta fikrimi bildirdim ki, analizin, yəni dedim mən gedirəm də, mən onsuz da gedirəm dedim uşağın yanına. Yəni bərabər gəlsək daha yaxşı olardı. Yəni öz fikrimi bildirdim sadəcə olaraq. Sən dünənlərin belə bir sözlə dedin. Dedin ki, Teymur öz atalıq verdiyi uşağı ilə belə maraqlanmır. Heç onun davasını eləmir. Kim? Elə yox. Yəni ki, inanmır dedim. O analizdə deyirsiniz də, bir dünənki sözü. İnanmayacağam. Teymurun polis dairəsində inanmayacağam. Mən polis dairəsində dədəlik və atalıq verdiribsən.
Harda talak verdim mən. Hələ bunu deyirsən zaksat. Nə ilə hədəliyəm? Mən sizi nə ilə hədəliyəm? Teymur sizi nə ilə hədəliyəm? Bir saniyə deyəcəm. Mən tək idim. Analiz vermişdik qanın. Bax mən burada sənə proaktiv danışıram. Düşmədim zaxsa. Eşidirsən Nigar xanım niyə baxıb danışırsan? Mən burada oturmuşam. Nigar xanım niyə baxıb danışırsan? Mən burada oturmuşam. Sənlə danışıram mən. Sən onu bilirsənmi ki, dəvədən böyük fil də var. Mən burada oturmuşam. Dəvədən böyük fil də var. Sən onu bilirsən. Bir dəqiqə dur da qoy danışsın. Ver Arzunun nəsə sözü var. Mən Teymur bəyə sualım var. Axşam Türkan xanım sizlə danışırdı bir hələ 1-2 saat. Xeyr. Xeyr, xeyr. Nə idi ki? Dünən... Çünki axşam ən azından açılandı, aygündü, maşındaydı, bizi birinci saldırdılar. 2 saat telefonla danışdı Türkan. Harada danışmışam? 2 saat otelə. Və xəttə olanlar da var hətta. Məndə birazdan Əfruz xalası var. Varmı Əfruz xala? Alo. Var. Alo. Əfruz xala nə tərsiz? Sağ ol, canınız sağ olsun, Zahir müəllim. Axşamınız xeyir olsun. Axşamı xeyir. Sizlərin hamısına axşamı xeyir olsun. Buyur. Mən Temurun xalasıyam. Sana qurban olun, Zahir müəllim. Eşidirsiniz məni? Eşidirəm, eşidirəm. Zahir müəllim, sənə qurban olum. Bu Teymuru ora çıxartmaqda bu qızın məqsədi nədir? Bu qız, əgər düz adamdırsa, ora çıxandan onun üzünü açsın, hamı onu tanısın. Görün, Zahir müəllim, nə qədər ona zənglər gələcək ki. O mənim uşağım gəlib bizə çıxır, eləmi? Çünki... Əfruz xalası, Əfruz dedi. Siz 10 ildə haradaydınız? Bəli, bəli, bəli. Mənə çox maraqlıdır, 10 ildə haradaydınız? Mənim haqqımda bilmirdiniz 10 ildə. Sən harda idin? Gəldin bura çıxdın. Necə yəni harda idin? Evimdə. Sən 10 ildən qabaq niyə gəlmirdin belə? Evimdə. Axın telefona zəngib hər bir ağzını da əyirsən. Əfruz xala. Əfruz xala səni nə bilsin ki, sən nə oyunlardan çıxırsan? Necə yəni nə oyunlardan? Bəs yaxşı. Axın babasını bədbəxt edib hər gün polislərdə gəzirsən. Cəmaət niyə polislərdə gəzirəm? Bilmirsiniz niyə danışırsınız? Ondan ola gedib bir başqasının ailə qurursan, zaks eləyirsən. Bə bunlar o ailə məsələsidir. Özümüz bilərik. Ona görə də burdayıq. Sən açma məni. Öz məsələmizdir. Ona görə də burdayıq. Aç qovu. Bax belə telefon elə belə. Yana yana bax. Sən prosta yanacaqsan. Sən kimsən ki, bizi yandırasan? Açmır. Sən yanmısan da bura gəlib çıxmısan. Yanmasaz deyərsiniz. Sən özün məcbur olursan uşaqlar. Yanmasaz açmaq istəmərsiniz. Gəlmir. Yanmasaz açmaq istəmərsiniz. Uşaqlara yazdım. Yanmasaz açmaq istəmərsiniz. Sən kimsən ki, sənə yazdım. Bu qədər, bu qədər. Türkan, Rosku dolanda 6 ayla orada qalmışam. Uşaqları Rosku verdim işte, ne 6 ay? Yo, deyir, düz qadındı mı, nə bilim, nədir mi? Hə, düz deyir. Düz qadınam ki, axı biz niyə iyisin? Sən düz qadın deyilsən, sən onun telefonuna gələn bütün dəlilləri, şəkilləri... Düz qadın cavabı çıxanda görəcəksiniz. Şəkilləri, analizin cavabı sizin mənim üzümü analiz yaxşı tanımaqla deyil. Olar mən bir şey soruşum hər kəsdən. Bax, Türkanın üzünün açılmasını istəyən hər kəsdən soruşuram. Nə əldə eləyəcəksiniz onu? Hə də, Türkanı burada özün mələk kimi göstərməsin, əksin. Türkan özün mələk kimi göstərmir ki, Türkan deyir ki, Türkan o şəkili də özü veribdi. 100 milyon insan baxır, budur da Türkan. Baxsın, baxsın. Bu üzünü açdı bu xanım. Ay qardaş, üzü açın, şəkilini veribdi, deyə ha.
O kimdən indiki bir döyür? Dünən nə baş vermişdi? Prosta, o günləri, duranları, Zahar bəy. Duranları, mən otelə bir ki, biz belə sığınacağa getdik, iki maşın dalbadal getdik, insanlar çox olduğuna görə. Yəni, bu düşdülər yanı da, bunlar biz düşdük ki, sevdan da biraz ağırlaşdı deyən halı qaldırdım, kömək elədim, sonra o anama kömək elədim. Bir də gördüm bu qalxdı ora ki, ay Azər, indi də mən deyirəm də, bu nətər deyibdir, mən də. Dedi, bir dəqiqə qırağa çəkil, səndən işim var, and olsun Allah. Mən də qayıtdım, dedim ki, mən qorxuram səndən, mənim telefon səsimi yenə yazarsan. Çəkildim o üzə. Yox, yox, girəcək də. Sən başa düşmədim, sən mənim yoldaşımla nə işin var, gəl bura söz deyirəm sənə. Mən nə vaxt sənə dedim ki, sənlə... Necə, gör sən necə insansan ki, sənə oteldəkilər nifrət eləyir. Deyir ki, mənim otelimə gəlməsin. Sən yaxşı qadın olsun. Sən yaxşı qadın olsun. Gecə səhərə bir dəqiqə deyə. Mən uşağımın atasına burada mücadiləm eləyirəm. Ay Allah, özüm də belə vəziyyətdəyəm. Amma çox həyif ki, o evladları sənə verib. Sənin kimi anaya? 200-də anaya. Çünki sənə yaraşmır o evladlar. Bilirsən niyə? Çünki sən... Sən maska salırsan, onu da küçədə də saldı maskanı. Qoy səni heç kim tanımasın. Seymur, sağ ol, mənə uşaq veribsən, gələcək veribsən, sağ ol. Birincisi, sən dediyin sözə görə Nigar xanımdan üzr istəyəsən. Yıxım. Nigar xanımı bir sən niyə görə həzm eləyə bilmirsən? Çünki Nigar xanım sözün düzünü deyir. Mən bilirəm niyə həzm eləyir. Sevda xanım, siz o problemi öz həyat yoldaşınızda axtarın. Ay, sağ ol. Zahar bəy, niyə ki, biz pilləkəndən yeni çıxanda, bizə də arzu da böyrümdə idi. Biz pilləkəndən yeni qalxanda arzu deyişdi ki, dedə bu nünir gənə səni. Mən orada dedim ki... Yox, niyə sən? Niyə sən nömrə verirsən? Nəyə görə? Niyə sən nömrəsini istəyirsən? Niyə sən səs yazma da deyirsən ki, Türkan nömrə ver də, nömrə ver də. Niyə? Hələ, orada demişəm ki, WhatsApp-a nömrəni ver. Ona görə ki... Niyə? Adamın həyat yoldaşını tanıyırsan, niyə? Zahar bəy, orada mən pis məna ilə onu... Niyə hamı Türkan üstünə gedir? Mən başa düşürəm, Türkanın da səhvləri var. Türkan burada mələk kimi oturmuyubdur. Bəli, səhvlərini də boynuma almışam, bəli. O öz səhvlərini boynuna alır ki, mənim səhvlərini... Mən bilirsiniz hansı adamın üstünə gedərəm. Özünü mələk kimi təqdim eləyir, amma səhvlərini boynuna almır. Adam səhvini boynuna alıb studiya gələndən ki, mən bu şeyləri səhv eləmişəm. Çox sağ olun, Zahar bəy. Eləmişəm deyibdir. Sizin bu haqlılığınıza görə hamı bura üstü gəlir. Sən niyə? Mən pis mənada onu birinci nömrə almamışam. Sən niyə onun, belə deyək də, nömrəsini istəyirsən? Onun çox şeyləri yazdı, özü dedikləri sözləri heç özü yazmayıbdı. Amma mənim qulağımda sırğadır. Nətər özü demədiyi sözlər? Yəni, özü dediyi sözlər çox şeyləri mənə verdiyi... Orada tam səs yazmaq. Bax, Əliyar da oradaydı. Əliyarə hələ qayıdıb deyək ki, niyə yatmırsan səhər-səhər? Səbir, xeyirdir mi? Demədi Əliyar. Yalandı, yalandı. Nə sözdür o? Deyib-deyib-də. Yalan deyib-deyib-də. Yox, deyib-deyib-də. Nə sözdür ki? Əliyar, mən buna deyəndə ki, nömrəni ver. Sən oradaydın mı? Özünə çay süzürdü. Valla, Türkan, mən sənə bir şey deyim, Türkan. Mən sözün açığı, kiminsə kaprizinə görə yox. Mən yenə deyirəm, sənin həyatında bura qədər nə yaşamışsansa mənə maraqlı deyil. Və bu müzakirə mövzusu da deyil. Hər bir insanın öz həyat tərzi var. Mən Sevda xanımından, öz xanımımdan o barədə əgər beləsindən yox, amma öz yoldaşımdan dizi üstə də durur üzr istəyərəm ki, bəli, mən bir dənə Sevdamın xatirəsi üçün. O sizin öz kişiliyinizdir. Sevda məndən inciyibdirsa da, inciyibdirsa da, mən yanı üzr istəyərəm. Yoldaşımla. Bəli, bu maa dərs oldu. Sevda, sənə gər düz adam olsaydın, Sevda o səs yazısını burada milyonların yanında işitməzdi. Sən ilə axşamla gedib Sevdaya deyərdin ki, Sevda, mən nömrəmi vermişəm. Mən nömrəmi vermişəm. Mən nömrə almışam. Sən düz adam... Burada eşitdim ki, səs yazmasını oturmuşsan, bunun səs yazmasını eləmək. Birinci, sən haqqın yoxdur ki, sən kimlənsə danışanda səs yazmasını eləyəsən. Sən məqsədin nədir? Əşə, ora niyə qaydırıq, ey Zahar bəy? Bu mənə demiş ki, sən tapdalayacam, siz də eşitdiniz. Ona görə də yazmışdım ki, burada... Niyə, nə səbəbə görə? Bu niyə mənə tapdalamaq istəyir? Niyə görə? Mən bura nəyəsə görə gəlməmişəm. Mən Şamın analiz üçün gəlməmişəm. Yox, ey, baxın, biz indi vəkil tapılsın, lap səsi yazılıbdır. O günləri bağlanır. Mən sizin sözünüzü kəsmək istəmirəm, müəllim. Sizə böyük hörmətim var. Amma üzümü tuf Nigar xanıma deyirəm ki,
hüquqşünas, yəni bizim ekspertimiz olaraq sizdən dönə-dönə bu Azər xahiş edir ki, mənə güclü Azərbaycanın ən güclü vəkilini tutasınız və bu xanımın səs yazmasına görə təhdid etdiyinə görə mə, o bu xanımın axırına da mən çıxacağım. Sən mənim qonşumun axırına nədən çıxacağım? Mən də sənin axırına çıxacağım. Türkan, mən də sənin axırına çıxacağım. Sən camadın ailəsinə söz salmağa, dava eləməyə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, nə olur, nə olur? Sən bəy, bir dəqiqə, mənim yerimə siz olsa, mən yaxşıyam, bir dəqiqə, bir dəqiqə, qızdan əl çək, qızdan əl çək. Suyurmuşsan nömrəni vermişsən, indi də düşünsən üstünə, nə işimiz var? Hə, bayavoydu, dik-dikdə durub hamının üzünə. Mən soyulmuşam. Bir dəqiqə. Mən bu fikri tam alqışlayıram. Maskasız Göyçək xanımdır da, soyulursunuz da. Hamı bu soyulmuşsunuz, indi baba biri üzünü oyuna çevirib oturub. Demirəm, yazıq vəziyyətdədir, neynəsin? Sən indi burada aşıqqan cavabını verəm. Yəni o qadındır, başa düşürəm. Sabah sən onun həyatında olmayacaqsan, necə ki indi yoxsan, çıxıb getmirsən, deyirsən ki, get həyatını yaşa. Qohum əqrabaların deyir ki, get həyatını yaşa. Elə də elə deyil. Bu adam sənin yanına gələndə neçə yaşı var idi? 17 də dolardan. 17 deyil idi. 17 deyil idi. 17, 16, 17. 15 yaşı olubdu. Sənin neçə yaşın var idi? Özü də yaxşı bilirdi. Qulaq as, bir saniyə, bir saniyə, sus. Sənin neçə yaşın var idi? Onun neçə bayram aramızda fərq var. Ay sağ ol. 25-26 yaşında bir kişinin 15 yaşında qız uşağı ilə nə işi var idi? Nə işi var idi? Hə, kimin yanında tərbiyələnib gəlibdi? 15 yaşında neçə il bərabər olmuşsunuz? Üzr istəyirəm. De mənə. Yox, qanunun tərəfinə görə demək istəyirəm. Gələcək qanun tərəfinə. Yox, o birinci nigahından sonra bundan əlaqəyə giribdi. O birinci nigaha girib, 16 yaşına, yenə də olmaz. Yenə də olmaz, bəli, bilirəm. 16 yaşına qədər yaşı tamam olmayan qızla... 14 yaşında bəli. O məcburən qaçırılıb gedib ərə, bəli. 15 yaşında ərdə olub, 6 ay o evdə oturub, 6 aydan sonra qaytarılıb gətirilib anasının evinə, daha sonra bu oğlanla rastlaşır. 15 yaşını bu adamla qeyd eləmişəm. Xeyr. Hə. Yoldaşın yanından başqa bir adamın yanına qaçıb. Qardaş, 15 yaşını bu adam sənlə qeyd eləyibdi. Yoldaşının yanından başqa bir adamın yanına qaçıb. Fərqi yoxdur, 15 yaşını sənlə qeyd eləyib. Xeyr, Zahar bəy, indi belə şəratı. 15 yaşını sənlə qeyd eləyib. Elşan kimdir bəyə? Sən 15 yaşında kimdir? Bir qız uşağı ilə, bir xanımla nə işin var idi? Mən nə bilim Elşan kimdir? Gəl belə danışaq. 26 yaşım var. 15 yaşda onundur. Lap küçədə qalmışdı. Lap pis hərəkət. Ay şəkillə. Ay onda qardaş belə çıx. 14 yaşım var. Ay qardaş onda şəkillə baxıb yaşayır insanlar. Mən kimliyini soruşmadım da, yəni. Zahar bəy, Zahar bəy. Özü çox yaxşı bilirdi. Allahın da olsun toy tarixi də var. Toy tarixi var orada. Toy tarixi var. Necə? 21 yaşım. Neçə il bərabər oldunuz bu adamla? Bu adamla neçə il bərabər oldunuz? Zahar bəy metrikamı görmüşdür Zahar bəy. 14 yaşım var. 5 ay ayrı. 3 gün bir yerdə olduq, nəmin? 1 il ayrı, 4 ay ayrı. Zahar bəy, metrikamı görmüşdü. Kimliyimi görməsə də metrikamı görmüşdü. Görməmişdim metrikamı. Tamam. Hər halda bu izdivacdan, bu bərabərlikdən, bu ər-arvad münasibətindən 2 dənə uşaq var ortada. Hələ ki DNT analizi çıxmayıb deyə, fakt ortada sənsən, mən səni bilirəm. DNT analizindən nə çıxacaqsa onu da söyləyəcəyik burada. Çox sağ olun, Zahar bəy. Və mən çox xahiş edirəm, bugün verilişdən sonra gedəcəm, bir də siz mənə xəbər eləyəndə tamam, gedəcəm. Tamam, olsun. Amma burada biz nəyin müzakirəsini açırıq? Qoy filankəslər zəfursun görə Türkan nədir? Türkan bura ona görə müraciət eləmiyib ki. Türkan bura müraciət eləyib ki, qardaş, mən DNT analizi istəyirəm. Özü istəyibdir. Və mən bir məqamı da deyim ki, hər bir insanın konstitusion hüququ var və o hüquq, mən nəyə görə sakitəm bu müddət ərzində, burada dava qırğın gedən müddətdə. O insanın şəxsi həyatı onun özünə məxsusdur. O şəxsi həyatını şərəf və ləyaqətlə də yaşaya bilər, ləyaqətsiz də yaşaya bilər. O onun öz həyatı. Əgər nə qədər xəstəlik yaymırsa və kimisə fahişəliyə cəlb etmirsə, o öz həyatı özü bilər, öz işidir, yəni ona heç kəs qarışa bilmir. Hüquqi tərəfləri. Bəli, hüquqi tərəfindən danışıram. İndi mən burada hüquqşünas olduğuma görə mən qeyri tərəfə getmək istəmirəm. Amma o ki qaldı 15 yaşına çatmamış, deyir 15 yaşımı bərabər qeyd eləmişəm. 15 yaşına, daha doğrusu 16 yaşına çatmayan bir qadınla cinsi əlaqədə olmaq özü məsuliyyətli cinayət daşıyır. Deyir 21 yaşım var orada dedi. Yalandır Zahar bəy. Mən sizə dedim ki, mən birinci qaçırdığım adam belə demişəm. Düzdür 20 yaşımı demişəm. Bunu sizə mən dedim. Siz dediniz 18 dedim. Dedim yox Zahar bəy, 20 demişəm. Düzdürmü? Məni məcbur qaçıran bu nemətə 20 yaşım olduğunu demişəm, yalan demişəm. Amma bu Teymur mənim yaşımı bilirdi. Ha, bu başqa adamdır. Bəli, o onun birinci evliliyidir, toyudur. Bəli, rəsmi deyəndə. İkinci ailəmdir bu ailə. 15 yaşında, 14 yaşında nə rəsmi ola bilərdi, toyudur.
İndi təsəvvür eləyin. 21 yaşlıyanda o nəcəb sən rəsmi nikahı dəvət eləmədi. Necə də? Axı ona qədər ayrılmışdı. Axı Nemət onu 6 aydan sonra gətirib anası gedib baş beynin aparıb Nemətin. Nemətin beyni xarab olub, görüb ki 2 dəqiqədən bir 102 102 102. Bəli, bəli. Tamamilə doğru. Anasının yanına deyib ala, bu sənin, bu da sənin qızın. Sağ ol. Nemət onu halal arvadı eləmək istəyirdi. Anası qoyub. Çünki əgər Türkanın arxasında bir qardaş, bir ata, bir əmi, bir dayı, bir dayı oğlu, indi hamısı, Mehriban üzr istəyirəm, indi hamısı çəkilib gizlənib ki, ayıbdır, Türkan bizim başımızı yerə soxdu. Zamanında sən onu qaldırmalıydın ki, o bugün sənin başını yerə soxdu. Və bir məqamda, bir məqamda, bir məqamda. Hamı üzünün açılmağını istəyir. Ola bilsin ki, Türkanın bugünə qədər səhvləri... Mən istəmirəm şəhvləri. Yox, bir dənə başqa şey deyirəm. Türkanın ola bilsin ki, bugünə qədər səhvləri var, olub, adam özü də etiraf edir ki, səhvlərim olub və kimlərsə bilərəkdən, kimlərsə bilməyərəkdən, kimlərsə qəsdən nəsə deyə bilərlər. Biz niyə bunun tərəfindən ki... Mən sənə bir şey deyim mi, Türkan? Sənin üzün açılandan sonra da bura... Bir dənə artıq əski zəng qoşsam, məndən pis adam yoxdur bu Azərbaycan. Ay Zaur, ürəyimiz partladı, qoy fikrimizi deyək də. Zaur, bir dənə... Türkan, sən yoxdur, sən deyib körürsən. Dünya dağlar, üzünü açsam belə. Mən üzünün, mən sənin üzünün açılmağını belə istəmirəm. Amma üzün açılsa, 1000 dənə də zəng gəlsə, əgər mən birini qoşsam bu efirə, əgər onun birini burada səsləndirsən, məndən aşağı adam yoxdur. Yox, Zaur, bir dəqiqə, Zaur bəy, Zaur bəy, Zaur bəy, Zaur bəy, mənim insanların yaşadıqları ilə işim yoxdur. Zaur bəy, bir çox xərç edəcəm, nə olar, çox vaxtın söhbətdir. Bax, Nemət bilir də, Nemətin qohumları bilir ki, mən Türkanam, indi maskada görsələr də, orada görürlər ki, mən Türkanam. Heç Nemətin adamları bura zəng eləmədi. Mən üzümün maskasını açandan sonra kim zəng eləyəcək bu efirə? Lap zəng eləsələr belə. Lap zəng eləsələr belə, mesaj göndərsələr belə, qorxun həyəcanın ondan deyil ki, birdən kimsə zəhvürər, artıq əski şər deyər, böhtan deyər, nəsə, onu da qoşan əmsadan. Bir adamın zarbə, bir adamın şəkili efirdədir, zəng eləmir bu adam. Çünki tamam. Suçludur, zəng eləmir efirdədir şəkili. Türkan, icazə ver, mən sözümün canı deyim. Mənim sözümün canı odur ki, ondan niyə, Türkan icazə ver, niyə bir... Biz hamımız üstünə gedirik ki, bu qadını, üzr istəyirəm ifadəmə görə, əxlaqsız kimi təqdim eləyə, sonra ona şəfən çalaq. Əgər bu qadın büdürüyübsə, tutaq əlindən qaldıraq adam edək, cərgəmizə qoşaq. Əgər cərgəmizə qoşulmazsa, onu sonra təqdir edək. Onu istəyir də bu qadın. Əsr qadın kəlməsi. Ay, bu xanım indi... Əsr qadın kəlməsi. Ay, xanım, bu uşaqların atası müəyyən eləmək istəyir. Qızın canında olan, bir qızın canında varsa, onu sandığın İçinə qoy, o qız onu sandığın içində də eləyəcək. Siz burada durub, baxıram bir dəqiqə, Mehriban Hanım özür istəyərək sizdən xahişə. Bir qızı oturmuşsunuz ki, hə bilirsiniz belədir də, indi başına belə şəkə, elə şəkə. A, bir qızın canında olmasa 40 kişiyə o qız, o qadın namusu ilə, qeyrəti ilə dayana bilər. Başa düşür, bəli. Onu saxlı eləyəcək. Qurban olun sizə, mən başa düşürəm, efirdir, efir qaydaları var, biz belə yəmək. Amma... Qadına qarşı elə qadın var ki, 15 yaşında, 35 yaşında boşanan, dul, fərq eləməz. Onun qarşısına 40 dənə kişini düz, o 40 kişidən namuslu çıxar. Bəli. Hamısı da kəsarətli deyil. Bəli, bir dəqiqə. Mən Zaur Bəxşəliyevə sualım var. Bəyəm dedi ki, filan belədir, ata belə, sonra dedi, ana belə. Yaxşı, nə əcəb Zaur bugünkü gündə ya, bugünkü gündə, bilmirəm. Bizim təranə kimi, dağ kimi, bizim orada mən, yəni illərdir sizlə işləyirəm çin-çinə və təranə də bilirəm ki, nəyi istəsə onun axırına gedən adamdır və çıxardacaq dəş. Yaxşı, siz bugün deyirsiniz ki, Zaur Bəxşəliyev, anası belə, biz nə bilirik, ana nə çəkib bu qızdan və yaxud bu qızdan, biz o tərəfi dinləmədən, niyə sən onu müdafiə edirsən? Tamam, cavab verin. Cavab verin mi? Cavab verin mi? Anaya 50 dəfə zəhvurlu ad boy verir, telefonu bağlayır. Hə? Qürur verir ki, övladın anası heç vaxt üzü bağlı, heç vaxt uzaqda dayanmaz. Qürur verən övladın anası arxasında dağ kimi dayanar. Mən nə olsun ki, Zaur, bir dəqiqə, Azər bir dəqiqə, mən də qız böyüdürəm. Bu dəqiqə mənim qızımın da 15, bir dəqiqə. Aydın, sən burada
özü mələ efir səni mələ kimi göstərə bilərəm, saxlama saxlama. Mən də qız böyüdürəm. Bu gün 15 yaşımda qıza mən deyirəm ki, ay qızım, sən Amerikada yaşayırsan, istəyirsən biraz modern ol da. Bax, mənə durur deyir ki, sən müsəlman deyilsən ana, mən namaz da qılmalıyam, Quran da oxumalıyam. Bu onun canındadır. Başa düşün, onu mən deməmişəm. Mən namaz qılmıram, mən Quran oxumamışam, Allaha inanıram. Amma ailəmdə və nəslimdə yeganə namaz qılan və yeganə Allaha itaət edən qızım 15 yaşında. Kim ona onu verdi? Onun öz əsaləti. Bunun anası deyil günahkar. Bəsdir biz anaları, namus, qeyrət. Bir qız pis yola düşən kimi başına ana, ata, dədə, baba, dayı, qardaşa. Nə qardaşa, sən canında olmalıdır namus. Qeyrət sənin canında olmalıdır. Sənə bunu kimsə gətirib hədiyə verməyəcək. Mən onu sadəcə gətirəcəm. Heç səni dinləməyəcəm. Sənə bəraət qazanılmasına verir. Sən bu şübhəliyini saxla. Tamam. Mən isə düşünürəm ki, biz əgər mən Zülfiyə xanımın fikrinə qayıtmaq istəyirəm, bizim bu cürə yanaşmağımız bir insanı məqsəd nədir? Yəni, məqsədimiz nədir? Bax, bu adam gəlib, tamam, adam, əgər bildiyimiz bir şeylər varsa da, biz məqsəd nədir? Ay, Mehriban, məqsəd nədir? Öldürək Türkanı. Ay, Allah, məlim, bu insan nizamlı həyata qayıtmaq istəyir, heç kim qoymur. Bəli. Bu adam istəyir ki, uşaqlarının anlayıq. Mən, bu ay, Zeyn doktor. Saxtakar olmuşsa, bundan da sonra saxtakar arası. Siz bunun reklam arası şübənliyin görürsünüz. Bir dəqiqə, qoyun birbirinizi. Yox, normal insan deyər ki, əlimiyyət almaq. Normal insan deyər ki, mənim adıma söz çıxarmağa icazə verməyin. Qoymayın ki, mənim adıma icazə verməyin. Normal insan adı qışqıra-qışqıra danışa. İcazə verməyin, zəhmət olmasa. Adıma söz gəlməsin, mən anayam. Yox, əlin atdı şübəni. Bunun reklam arası çıxar. Bu hoqqaları biz görürük. Hüseyin bəy, nə Zülfiyyə xanım. Hayır, Hüseyin düz deyilsiniz. Bir dəqiqə, nə Zülfiyyə xanım, nə Hüseyin bəy. Bizi heç də deyəməz. Yadında da zahar. Bir neçədən qadın gəlir. Hamı, bütün ekspertlər onu yıxırdı, yıxırdı. Mən deyirdim ki, belə hamı sonra mənim üstümə gəlirdi ki, niyə sən onu müdafiə eləyirsən? Mən sizə bir şey deyim. Mən sizə bir şey deyim. Niyə? Üzr istəyirəm. Əgər bu qadın, baxın. Bundan sonra onun üzü açıldı, açılmadı. Kimə lazımdır? Baxın, əgər bu qadın, baxın. Əgər bu qadın bura məzlum görkəmində gəlmiş olsaydı, sürünə-sürünə, ağlaya-ağlaya, məzlum, fağır, görkəmsiz, belə əzilmiş formada gəlsəydi, hamı deyəcəkdi ki, keçir onun tərəfinə. Biz cəmiyyət olaraq da kim özünü belə tuta bilirsə, mübarizə aparırsa, həmən onu bastalamaq istəyir ki, bu niyə biz dikbaşlıq edirik? O mübarizəni reklam arasında burada niyə aparırsaydı? Niyə burada aparırsaydı? Bilsə necə, Zaur, mən burada niyə? Mən o qadın gələr deyər ki, bax, əziz nə bilim, ekspertlərimizdə mən adıma söz çıxmasını istəmirəm, reklam arası danışılır da. İcazə ver, zəhmət olmasa, mənə heç nə deməyin. Məzlum dediyimiz o qadın, məzlum deyil də axı, burada bütün ekspertləri bir-birinə vurmuşdu ki, sizə belə eləyərəm, elə eləyərəm. Budur sizin mələyiniz.